Türkiyədə prezident seçkiləri ikinci tura qalıb. Xəbər Studiya xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Türkiyə Ali Seçki Şurasının sədri Ahmet Yener deyib. Seçkilərin ikinci turu mayın 28-i baş tutacaq. Səslərin hesablanmasına görə hazırki prezident Rəcəb Tayyib Erdoğan 49,5%, Kamal Kılıçdaroğlu 44,89%, Ata İttifaqının namizədi Sinan Oğan 5,17%, Məmləkət Partiyasının sədri Muharrem İnci isə 0,44% səs toplayıb.